sevdim saf kalbinizi. Allah'ım güldürsün gül üzünüzü. Bilin ki adoslar haktan gelmişim. Sizinle görüşe haktan gelmişim. Vuruldum sənətə, vuruldum sözə. Heç zaman özümü sıxmadım gözə. Gecəni qataraq nurlu gündüzə. Bilin ki adoslar haktan gelmişim. Sizinle görüşe qaxtan gelmişim. Sənət aləminin sehrinə düşdüm. Günlərə, aylara, illərə düşdüm. Yazdığım sözlərlə dillərə düşdüm. Bilin ki adoslar haktan gelmişim. Sizinle görüşe qaxtan gelmişim. Gözəldir qaxımın suyu, havası. Onun gözəlləri ceyran balası. Tarixi yaşadır hər bir qalası. Bilin ki, adoslar, haqdan gəlmişəm. Sizinlə görüşəm, qaxdan gəlmişəm. Bununla sözümü tamamlayıram. Hər kəsi ürəkdən alqışlayıram. Sizi xoş günlərə soraqlayıram. Bilin ki, adoslar, haqdan gəlmişəm. Sizlərlə görüşəm, qaxdan gəlmişəm. Sağ olun.